Hər kəsə salam. Bu gün mən sizlərə 7-ci sinif ingilis dili kitabından bölmə 1, bir, dərs 1-in izahını verəcəm. Unit 1 School, Listen 1 We are at school again. Bölmə 1 məktəb mövzusudur. Dərs 1-də isə Biz yenidən məktəbdəyik adlı mövzu ilə tanış olacağıq. Getting ready for the task. What is the date today? Bu gün hansı gündür? What holiday is it today? Bu gün hansı bayramdır? How do you celebrate this holiday? Sən bu bayramı necə qeyd edirsən? Keywords, açar sözlər. Yəni yeni sözlərimizə nəzər salaq. An academic year, yeni tədris ili, dərslili, məktəbli. Innovation, yenilik. To integrate, əlaqələndirmək, qoşulmaq, inteqrasiya etmək. A first grade student 1-ci sinif şagirdi. To name after adını daşımaq, to face üzləşmək, unforgettable unudulmaz. Exercise 1. Çalışma 1. Listen to the passage and answer the question using the picture given below. Mövzuyə qulağasın və şəklin aşağısında verilmiş suallara şəkildə uyğun olaraq, istə şəklindən istifadə edərək cavab verin. What is going on this picture and who is this person. Şəkildə nə görürsən və şəkildəki kimdir? Bu insan kimdir? Why do uh, the children feel happy today? Nə üçün şagirdlər uşaqlar bu gün özlərini xoşbəxt hiss edirlər? What holiday are they celebrating? Onlar hansı gün bayramı qeyd edirlər? What do the school children have in their hands? Məktəbli uşaqların əllərində nələr var? Siz özünüz bu suallara cavab verəcəksiniz. Mətnə oxuyub tərcümə edirəm. I think today is an unforgettable day for students. Məncə, bu gün şagirdlər üçün unudulmaz gündür. We are at school again. Biz yenidən məktəbdəyik. There are many students, parents and teachers in the school yard now. İndi məktəb həyətində çoxlu şagirdlər, valideynlər və müəllimlər var. Today is the 15th of September. Bu gün sentyabrın 15-idir. It is a holiday, bayramdır. Azerbaijan people celebrate the Knowledge Day, the first day of the academic year. Azərbaycan xalqı bu gün ilk dərs ilin gününü, dərs ilinin ilk gününü, yəni bilik gününü qeyd edirlər. It is an exciting day. Heyecanlı gündür. The beginning of the new school year is an important day not only for students but also for teachers and parents. E, yeni tədris ilinin başlanğıcı e, təkcə şagirdlər üçün vacib deyil, hətta e, müəllimlər və valideynlər üçün də vacibdir. However, this day is more interesting for the first grade students. Hətta birinci e, bu gün birinci e, sinif şagirdləri üçün də daha çox maraqlıdır. E, exercise number 2. Çalışma 2. Make up sentences using these words. Bu sözlərdən istifadə edərək cümlələr qurun. Birinci biz nəzər yetirib, təkrar nəzər yetirərək e, cümlə quruluşunun növlərini bilməliyik, yəni cümlə quruluşunun sırasını bilməliyik. İngilis dilində cümlə quruluşu birinci mübtəda gəlir. Yəni mübtəda rolunda hər hansısa bir isim, əvəzlik işlədilə bilər. Sonra xəbər gəlir və sonra təyin varsa təyin, tamamlıq və ən sonda isə yer zərfi, zaman zərfi işlədilir. Burada da bu qaydalara uyğun olaraq siz cümlələri aşağıda verilmiş sözlərdən istifadə edərək cümlələri quracaqsınız. Noun-lar isimlər veriblər, verb xəbər rolunda çıxış edəcəkləri veriblər, adverb zərfi veriblər və yenə də adverb, yenə də zərfi veriblər. Məsəl Students greet each other in the school yard on the 15th of September. Şagirdlər sentyabrın 15-də məktəbin həyətində bir-birləri ilə salamlaşırlar. Bu kimi sözlərdən istifadə edərək siz özünüz cümlələr quracaqsınız. Çalışma 3. Answer the question and describe your school. Suallara cavab verin və öz məktəbinizi təsvir edin. 1-ci Where is your school situated? Sizin məktəbiniz harada yerləşir? Məsələn, cavab verə bilərsiz. Name of the country, city, town, village. Yəni ə e, kentd isə şəhərdirsə, e, e, bu zaman o həmin onun adını yazacaqsınız. İkinci, What are in your school? Sizin məktəbinizdə nələr var? Misal üçün yaza bilərsiniz. Edim e a canteen a e, library etc. İdman zalı, yeməkxana, kitabxana və s. What is it surrounded with? Nə ilə əhatələnib? Yəni məktəbin həyatını nəzərdə tutur. E qadın bağ ilə, e park, park ilə, e river çayı ilə, e forest miş ilə və s. Hansını istəsəniz cavabda yaza bilərsiniz. What can schools give us? Məktəb bizə nə verə bilər? Do you follow school rules? How? Sən məktəb qaydalarını izləyirsənmi? Və necə? Və özün düşüncələrinə uyğun olaraq bu suala cavabı yazacaqsınız. Grammar, grammatikaya nəzər salaq. Burada söz önlərindən istifadə olunur. In, on və at sözönlərinin istifadə qaydalarıdır. Belə ki, in-lə işlənən Söz önülər in kimi işlədilər. Nə va, nə zaman in işlədilir? Bütün ay, e, ayların adları ilə in işlədilir. İldə 12 ay var və hamısı ilə in işlədilir. In January, in February, in March, in April, in May, in June, in July, in August və s. Bütün e, ildə 4 fəsil var. Fəsillərin hamısı ilə in işlədilir. Məsəl üçün burada spring yazı veriblər. In spring, in winter, in autumn, in isama e, vəsa e, işlədilir. E, sonra e, morning səhər, evening axşam, afternoon günorta. Bunlar ilə isə yenə də in işlədilir. İllərlə, istənilən bir il, tarix varsa in ilə işlədilir. Future gələcək in the past keçmişdə e, bunlarla da inişlədilir. Onun işlədilməsi isə həftənin günləri, 7 həftənin 7 günü var, hamsi ilə on işlədilir. Ümumiyyətlə diqqət yetirsəniz, hansı sözdəki "d" sözü var, müəyyən qaydaları çıxmaq şərti ilə, "d" sözü varsa on işlədilir. Məsələn, on Monday, on Sunday, on Tuesday, on Wednesday, on Saturday və s və burda bir diqqəti nəzərinizə çatdırım. Əgər ayın tarixində əvvəldə qeyd etdiyim kimi ayın tarixində in işlədilir. Ancaq ayın tarixində hər hansı bir dəqiq gün varsa, rəqəm varsa, o zaman onunla on işlədilir. In-i işlətmək olmaz. Məsələn, təkcə may, may ayı deyəriksə, o zaman in may işlədilir amma mayın 15-i deyiriksə, yəni artıq orada onun dəqiq günü, rəqəmi varsa, o zaman mütləq işlədilməlidir. on işlədilməlidir. 11th 15th of May. Sonra e, bayaq e, qeyd etdik ki, in the morning, in the afternoon, bunlarla in the evening, e, evening bunlarla işlədilir in. Ancaq əgər onun qarşısında sifət kimi işlədilirsə, yəni məsələn Sunday evening Bu zaman sandiyə görə 10-la işlədiləcək. Nowruz holiday holiday sözünə görə 10 işlədilir. Ancaq Nowruzun özü təkcə işlədilərsə, o zaman at işlədilir. Yəni at Nowruz ancaq holiday sözünə görə Now at 10 Nowruz holiday at Nowruz holiday demək olmaz. Birthday burada day sözü var yenə də ona görə də on my birthday mənim ad günümdə. Week day həftə günü günləri. Burada da yenə "de" söz olduğuna görə 10 ilə işlədilir. Ətin işlədilmələrində isə "ət" yanında "da" şəkilçisidir. E, bu arada əvvəklərədə də deyim, "in" içində "da" deməkdir, 10 üstündə "da" deməkdir. Ayrılıqda tərcümələri. At the moment işlədilir, at the weekend işlədilir, at saatın qarşısında "at" işlədilir. İstənilən saatın, 24 saatın hansının, hamısının qarşısında "at" işlədilir. Gecə night sözü ilə əti işlədilir. Gecə yarısı midnight sözü ilə də əti işlədilir. Lunch time, dinner time, e, nahar vaxtı, qəlyanaltı vaxtı, supper time, breakfast time, səhər yeməyi o zaman at işlədilir. E, Çalışma 4-ə nəzər salaq. Look at the grammar of fox above and choose the correct prepositions. Həmin qrammatikaya uyğun olaraq düzgün sözönlərin hansı uyğundursa, onu artıq özünüz yazacaqsınız. Bir dənəsini nümunə üçün mən göstərim. Məsələn, biz qeyd etdik ki, hər də "the" sözü varsa, o zaman onu işlədilir. 1-ci çalışmada 1-ci bəndində "Monday" sözü var. "The"-ə görə biz bilirik ki, cavab 10 olacaq. 10 Monday. Digərləri də asan olduğu üçün demirəm, siz özünüz onu yazacaqsınız. Çalışma 5. Read and discuss given comments on the ones you agree, disagree with and say why. Oxuyun və ə, müzakirə edin və ra hansı ilə razısınız, hansı ilə razı deyilsiniz və deyin niyə. 1. Students must wear a school uniform. Şagirdlər məktəbə məktəbli forması geyinməlidirlər. Agree yoxsa disagree? Razılaşaq, agree olsun. Qarşısında yazasınız A hərfinə elə A e, yazın biləsiniz. E, Lap belə də elə adi belə işarəni qoya bilərsiniz. Students should never be late for school. Şagirdlər məktəbə gecikməməlidirlər. Bəli, doğrudur. You can always miss the lessons. Sən məktəbə dərsə gecikə bilərsən? Xeyr, yanlışdır. Students shouldn't write on the walls. Şagirdlər divarları yazmamalıdılar. Doğrudur. Students can't make friends at school. Şagirdlər məktəbdə dostluq qurmamalıdılar. Yanlışdır. The students shouldn't help their friends, it's the teacher's job. Şagirdlər məktəbdə mərhəbân olmamaldılar. E, dostluq dostları ilə dostlarına kömək etməməlidilər. Bu müəlləmin işidir. Xeyr, yanlışdır. 6 nömrəli çalışmaya nəzər salaq. Complete the sentences. Cümlələri tamamlayın. Bu özünüz öz fikirlərinizlə cümlələri tamamlayacaqsınız. Our school is named after Bizim məktəb adını daşıyır, hərə öz məktəbinin adı hansı kimin adını daşıyırsa onu yazacaq və yaxud da neçə nömrəlidirsə yenə də onu yazmalıdır. İkinci çalışmada This day is the most interesting for me. Bu gün mənim üçün çox maraqlı gündür. Ardını mənim üçün daha maraqlıdır. Eh, we study different subjects. Biz müxtəlif fənlər öyrənirik. Hansı fənlərdirsə, onları. 4th. My favorite subjects are eh mənim sevimli fənlərim eh ən sevimli fənlərim adlarını yazacaqsınız. 5th. We have some enjoyable activities in our school. Bizim məktəbdə, məktəbimizdə sevdiyimiz məşğulliyyətlər, məsələn, idmanla məşğul olmaq, rəsm dərsi ilə məşğul olmaq, rəslə məşğul olmaq və s. bu formalarda yaza bilərsiniz. 7 nömrəli çalışma write a passage about your first day at school. İlk dərs günün barəsində yazarsınız. 8 nömrəliyə baxırıq. Read the samples and write schools rules using the modal verb must yoxsa mustn't. Eee, misalları oxuyun və məktəb qaydalarından hansına istifadə edirsiniz? Must olmalıdır yoxsa olmamalıdır? Must məli şəkilçisidir. Eee, kanalımda must modal feili haqqında ətraflı məlumat vermişəm. E, əgər e, sizlərdə qaranlıq nəsə qalarsa, o zaman həmin mövzulara girib modal feillər bölməsindən e, baxa bilərsiniz. School rules məktəb qaydaları. Be at school before eight. 8. 8-dən əvvəl məktəbdə ol. O zaman yazmalıyıq ki e, we must be at school before 8 o'clock. Always wear a uniform. Həmişə məktəbli forması geyin. We must always be. Həmişə geyilməliyik. O zaman elə o cür olacaq. Never miss school. Heç vaxt gecikmə. We must never miss school. Biz heç vaxt məktəbə gecikməməliyik. Respect your teachers and classmates. We respect. We must respect your our teachers and classmates. Biz müəllimlərimizə və sinif yoldaşlarımıza hörmət etməliyik. Sonra be polite to your classmates and others. Sinif yoldaşlarınız və digərləri ilə nəzakətli olun. O zaman yazmalıyıq ki, we must be polite, polite to our classmates and others. Don't write on the wall of the classroom. Sinif otağının divarlarını yazmayın. Burada not inkar olduğuna görə biz özümüz sadəcə we must-dan istifadə etməliyik. We mustn't, yani don't-nun bir yerdə must olmaz. We mustn't write on the walls of the classroom. Biz e, məktəb, sinif otağının divarlarını yazmamalıyıq. 9 nömrəli çalışma. Read the letters and introduce yourself. Oxuyaq. Hello dear friends. Salam əziz dostlar. I'm Fidan. Mən Fidanam. I'm in the 7th grade. Mən 7-ci sinifdə oxuyuram. We have a big school. Bizim böyük məktəbimiz var. My school is named after Mubariz Ibrahimov. Mənim məktəbi Mubariz İbrahimovun adını daşıyır. He is one of the national heroes of our Azerbaijan. O Azərbaycanın milli qəhrəmanlarından biridir. There are many schools in Azerbaijan named after our national heroes. Bizim e, milli qəhrəmanlarımızın adını daşıyan e, çoxlu məktəblərimiz var. All students know that our schools and education have integrated into the world education system. Bütün şagirdlər bilirlər ki, bizim məktəbimiz və təhsilimiz dünya təhsil sistemi ilə inteqrasiya edib. We face innovations almost every day and we are open to any of them. Biz, e, demək olar ki, hər gün yeniliklərlə qarşılaşırıq, üzləşirik və bu yeniliklər bizim üçün açıqdır. Yəni onlardan istifadə edirik, qəbul edirik. So we learn new e, learn new things every passing day and gain experience while practicing the innovation. Beləliklə biz e, hər gün yeni şeylər öyrənirik və onu təcrüb yenilikləri təcrübəmizdə e, keçirərək daha təcrübə qazanmış oluruq. As Prophet Muhammad said, learn from birth to death. Muhammad Peyğəmbər demişdir, beşikdən qəbrə qədər öyrənin. Dear friends, I like everything about my school. Əziz dostlar, mən məktəbəm haqqında hər şeyi xoşlayıram. It is in a beautiful old castle. O, gözəl qədim qaladır ə qala içərisindədir. The teachers are very kind and my classmates are very friendly. Bizim müəllimlərimiz çox mərhubandır və mənim sinif yoldaşlarım da çox səmimidlər. We often have productive projects in our schools. Biz tez-tez məktəbimizdə yeni layihələr ə la üzləşərik, qarşılaşırıq ya layihələr yaradırıq. We can choose our subjects in our school our self-paced. Fənləri ə, məktəbdə ə, tədris olunan fənləri özümüz seçməyi seçə bilərik. We can do math, English literature biology chemistry physics art design and technologies etc here biz burada riyaziyyat ingilis dili ədəbiyyat biologiya kimya fizika incəsənət dizayn texnologiya və s edə bilərik we all must wear school uniform biz hamımız məktəbə məktəbli forması geyinməliyik i think my school gives me everything mən fikirləşirəm ki məktəbimiz mənə hər şey verir 10 nömrəli çalışma, proyekt e, layihəmiz var. Write an essay what can school give us. E, essay yazacaqsınız. E, məktəbimiz bizə nə verə bilər? Bugünkü dərsimiz bu qədər. Sağ olun. Növbəti dərslərdə görüşənədək.